Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 202-92-170 marşlarından 300-400 metr məsafədə, ATV-lər məhəlləsinə də yaxın ərazidə, 314 nömrəli məktəbə yaxın ərazidə 3 geniş otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram, bax bu ev şəxsi tikili olub. Evin kosmetik xərcə ehtiyacı var. Amma nəzərinizə çatdırım ki, evi bugünkü gündə nəzərə alıb, yəni evi bazara çıxartmışıq. Evin yan tərəflərinə keçmək mümkündür, bu sağ tərəfinə keçmək mümkündür. Həyəti rahat. Bir sotdan çox həyəti var. Üstün ev sahibi belə gördüyünüz kimi çardaqla bağlayıb, düzdür, yuxarıya biraz əl gəzdirilməlidir, apışıqalar düşüb. Yəni ev sahibi hələ bunun üstünə nə qədər xərc çəkib. Qalxırıq yuxarı, ev 7-8 daş kürsüdədir. Qalxırıq evin indi içi ilə tanış olaq. Sanuzelindən hamamı bir daha belə çöldədir əslində. Buranı da içəri salmaq mümkündür. Yəni evin içinə salmaq necə? Buranı belə şüşə ilə bağlayıb evin içinə salmaq mümkündür. Sadəcə ev sahibi burada eləyib. Evə kosmetik xərci ehtiyac olduğu üçün yəni nəzərə alınıb bunlar, hörmətli izləyicilər. Amma yeri yaxşıdır, nəmişlik olmayan ərazidir. ATV məhəlləsinin hündür yeridir. 202-92-170 marşlarına yaxındır. Girən kimi geniş dəhlizdir. Görsünüz dəhlizi haradasa 3 metrə yaxındır. Evin, yenə deyirəm, çoxdan evidir. Yaşayışlı ev olub, təmiri ehtiyacı var, hörmətli izləyicilər. Gördüyünüz kimi də baxın, yuxarı hamısı, yəni bütün tabanlar zaten hamısı işlənməlidir, aboylar dəyişilməlidir, laminat fırılmalıdır. Bunu nəzərinizə çatdırıram. Girən kimi sağ tərəfdə böyük, amma otaqları çox genişdir. Bax, burada bir dənə 4-ün 5-ə 20 kvadratlı bir yataq otaqdır. Görürsünüz, hörmətli izləyicilər, geniş otaqlı evdə. Bir yataq otağı burada. Solda mətbəxdir. Haradasa 3-ün 5 metri, 15 kvadratlıq bir mətbəxdir. Mətbəx görürsünüz, bax, stol qoyulub, taq qoyulub, amma aboylar atıb da. Bəlkə də bir 20 ilin evidir, 20 ilində təmirdir. Necə var, elə də qalıb. Nəzərinizə çatdırıram. Burada da yenə 4-ün 5-ə bir geniş otaqdır. Bir otaqda, burada qonaq otağıdır. Burada haradasa, demək, 4 metrin 7 metri olar. 28-30 kvadratda belə deyil, hörmətli izləyicilər. Gördüyünüz kimi, hörmətli izləyicilər, yəni nə var, hamısı çəkdim. Ev amma kosmetik xərcə ehtiyac olduğu üçün, yəni biz bunu nəzərinizə çatdırırıq ki, ehtiyacı var. 20 ilin təmiridir, amma ev sahibi otaqları tikəndə çox geniş tikdirib, ürək açan tikib, yeri də geniş yerdir. Sənədi, bələdiyyə sənədidir, bunu da nəzərinizə çatdırım. 2004-2005-ci ilin sənədidir, arxiv arayışında nəzərinizə çatdırım, alıb verəcəklər. Kimlər evini satmaq istəyirsə 055-389-3808 nömrəsinə əlaqə saxlayın. Evlər satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da, Facebook'da Ses Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırıb, kodları götürmək yaddan çıxmasın zəng vuran zaman evin qiyməti nəzərinizə çatdırırım 105 min start qiymətdir. Real alıcısı endirim olmaqla olacaq. Birbaşa sahibi ilə görüşəcək ki, son söz hörmətli izləyicilər ev sahibi deyəcək. 105 min start qiymətdir. Sona qədər izlədiyi üçün də təşəkkür edirik ki, Allah olmayanlara gözəl evlər qismət eləsin. Allah alan da xeyir.